Hamı bilir ki, heç kim olmayanda mən tək Qarabağda vuruşmuşum. Tək. Onu da hamının yanında deyə bilərəm. O Qarabağlar da bilir, nə bilim, o sərhəd kəndləri də bilir. Lan mən, heç mən icazə verəmərəm, ya buna imkan verəmərəm ki, məni ləkələsin, məni vətən xainimə damğası qoysun. Burada oturan uşaqların hamısı, hamısı 100 dəfə ölüm görür. Çoxu yaralıdır. Bunlar ona görə riskə gediblər ki, indi bunların üstünə vətən xainimə damğası qoysunlar. Bunun Allah götürən nə bəndir?